Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Yanvarda quru sərhədlər açıla bilərmi? Komitədən açıqlama müdafiə, təhlükəsizlik və korrupsiya ilə mübarizə komitəsinin sədr müavini Milli Məclisin deputatı Hikmət Babaoğlu Əökə az ə açıqlamasında bildirdi ki, sərhədlərin açılması daima gündəmdə olan bir mövzudur. Çünki buna tələbat var. Sərhədlərin açılması həm iqtisadiyyatın dirçəlməsi, həm turizm potensialının artması deməkdir. Tarixi zəfərimizdən sonra Azərbaycana gəlmək istəyən çoxsaylı qonaqlarımız var. Lakin millət vəkili bununla bağlı qərarın verilməsi üçün kifayət qədər əsasların olmadığını qeyd edir. Hazırda sağlamlıqla bağlı yeni təhdidlər yaranıb və yeni sindrom başlayıb. Bunların hər biri müvafiq komissiya tərəfindən diqqətlə analiz olunur. Əminəm ki, şərtlər uyğun olduğu təqdirdə açılma ilə bağlı qərar qəbul ediləcək.